Burada metronun başında idim dostumla. Səs eşitdim. O qədər də ciddi bir şey olacağını zənn eləmədim. Sonra burada mənim bacım cil yaşayır bu binada. Zəng elədilər ki, bəs narahat olduq, hətta nəsə partlayış olubdur. Mən gəldim ki, bəs burada yanğın zat var. Fövqəllər gəlibdir, nə bilim, qonşular zətlər zamanı tökülübdir. Bura gəlmişdir. Siz şirkətin rəhbərliyində hansı vəzifədəsiniz? Qaravulçuyam mən. Həni. Sonra məlum oldu ki, burada bax şey eləyibdir. Amma belə bir şey var ki, bayaq qardaş dediyi kimi, bir dənə bakı, bunlar burada öhdəsindən gəlib, onu zərərsiz qaydada götürəmib, aparanmayıblar. Sizə bəs bu boyda inşaatı necə bunlar sökəcəklər, yerindən günə tikəcəklər. Bir şey yoxdur, şirkət deyir, icra hakimiyyəti baxmalıdır, icra hakimiyyəti bu şeylər eləməlidir, icra hakimiyyəti deyir, biz deyir, şirkət ona baxmalı. Nə bilim, mən indi burada məsəl qonağam, amma bu gedişatı mən də izləyirəm, bu yaşayan əhali kimi, amma mənim də bu işdən, bu tikintidən bir şey alın. Kəsmədi. Şirəksən məndən soruşdular, ehtirazım eləyərəm ki, bir şey yoxdur hələ, heç nə olunmuyubdur. Yeni başlayırlar nəyəsə, hələ indidən partlayış problem. İndi fövqələr gəlməyərdi, məsələn, ya biraz yüngülvarı, biraz qabağa gələrdi, ağacda toka keçərdi, tokdan evlər şişsərdi nə olardı. Hökum deyir ki, insan xəsarət alsın, evi xəsarət alardı, evin əşyası xəsarət alardı. Bu şeylər var, yəni, nə bilim, amma yenə də Allahın özü köməyəsində bizim